Bir məqam var ki, bu müharibənin çoxlu indi dəyişənlər var. Sahib müəllim onların bəzilərini sadaladı. Bəzi məqamlar var ki, sırf döyüş meydanında, yəni müharibənin taleyi həll olunmur. Yəni iki element var ki, biraz daha qlobaldır. Biri məsələn Çinlə bu yaxınlarda növbəti bir gərginliyin Amerika arasında şahid olduq, uçan şarları vurdular. Naməlum obyekt vuruldu. Bir, Tayvanla, bağlı... Ə, Tayvanla bağlı bir məsələ var. Bu eskalasiya hara qədər gedəcək və bu eskalasiyanın nəticəsində Çin Rusiyaya yardım etmir faktiki olaraq. Etsə nə olar? Bax bu ə, bir məqamdır. İkinci məqam, bilisiz, Rusiyanı bəli tükəndirməyə çalışırlar. Amma bir element qalıb ki, Rus iqtisadiyyatı üçün. Mən bunu bir dəfə burada demişəm. Neftdir. Neftin qiyməti Qərb aşağı salmağa nail olmasa və Rus neftini bilmirəm, İran nefti, Venesuela nefti və ya hər hansı başqa bir formada əvəz etməyə nail olması və yaxud Saudiya ilə dil tapmağa çalışır. Saudiya belə də ki, Şahzadəsi buna imtina Bak, elir. Bu Amma onlar itirilə bilər artıq biz bilirik ən azından istedi. cəhd edilir. Baxın, bu İranın bütün kaprizlərinə İranın bütün kaprizlərinə bu administrasiya dözür. Niyə görə dözür?